Əlbəttə, bel yırtığı zamanda aşkarlanıb düzgün müalicə olunmalıdır. Müalicə taktikasının seçilməsində xəstələrin müayinəsi əsas rol oynayır. Təəssüf ki, bəzi həkimlərimiz tərəfindən belə bir fikir formalaşdırılıb ki, bel yırtığı böyütürsə mütləq əməliyyat olunmalıdır. Bu belə deyil. Bu cəfəngiyatdır. Beynəlxalq protokollara əsasən disk yırtığının ölçüsünün cərrahi əməliyyatə göstərişlə birbaşa əlaqəsi yoxdur. Ümumiyyətlə, bütün bel yırtığı olan xəstələr ilk növbədə konservativ üsullarla müalicə olunmalıdır. Çox az bir qism insanlarda konservativ müalicə fayda vermədiyi üçün cərrahi əməliyyat etmək məcburiyyətində qalır. Cərrahi əməliyyatı olan göstərişlər isə az öncə dediyim kimi konservativ müalicəyə baxmayaraq keçməyən çox şiddətli bel ağrıları və ayaq ağrıları, sinir sıxalmasına bağlı olaraq ayaqda əmələ gələn uyuşma, keymə və ya qüvvəsizlik, bəzi ağır hallarda isə sidik və nəcisin pozulmasıdır.